Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir. Siz CBC FM-i dinləyirsiniz, amma bizi izləmək də mümkündür. Bunun üçün CBC FM Azərbaycan yazıb YouTube və ya Facebook üzərindən axtarışa vermək kifayətdir. Qarabağda universitet açılacaq, Qarabağ Universiteti və bu bizim çoxdan gözlədiyimiz bir xəbər idi. Bu barədə biz təhsil eksperti Kamran Əsədovdan danışacağıq. Salam Kamran bəy. Salam, sabahınız xeyir olsun. Xoş gördük. Xoş gördük. Universitetin açılmasını gözləyirdik, amma bu barədə sərəncam bir qədər hətta bizim belə deyək, gözləntilərimizi də qabaqladı. Biz bir neçə ildən sonra gözləyirdik, amma gördüyümüz kimi çox tez bir zamanda, hətta bəlkə də növbəti tədris ilində artıq orada tələbə qəbulu olacaq. Təşəkkür edirəm. Çox düzgün qeyd edirsiniz. Təbii ki, biz işğaldan azad edilmiş tarixi torpaqlarda təhsil bərpa prosesini görə bilirik. Bilirsiniz ki, ölkə prezidenti qısa müddət ərzində həmin ərazilərin işğaldan, yəni tarixi torpaqlarımızın işğaldan azad edilənindən sonra bərpası istiqamətində ciddi işlər görüb. Artıq orada ortam təhsil məktəbləri fəaliyyətə başlayıbdır. Artıq Laçında, artıq belə deyək ki, bizim şagirdlərimiz məktəblərə gedirlər və böyük qayıdış konsepsiyasının əsas hissəsini həm də təhsil mühiti, ali təhsil mühitinin bərpası və buna qayıdış təşkil edir. Ölkə prezidenti prosesləri öz axarı ilə aparır və bu, böyük bir Azərbaycan təhsil ictimaiyyəti üçün hadisədir. Bilirsiniz ki, həmin ərazidə söhbət gedir. Azərbaycanın tarixi torpağı olan Xankəndində ali təhsil müəssisəsi var idi. Yəni, ölkə prezidentinin müvafiq sərəncamına baxımda da biz gördük ki, məhz Xankəndindəki pedagoji universitetinin bazasında Yeni Qarabağ Universitetinin publik hüquqi şəxs olan Qarabağ Universitetinin yaradılması ilə bağlı belə deyək ki, sərəncamımız aradı. İlk növbədə biz sərəncamın təhlil hissəsinə baxanda, yəni hissələrin təhlilini görürük ki, burada publik hüquqi şəxsdir. İlk növbədə qeyd edin ki, publik hüquqi şəxs kifayət qədər müstəqilliyə malik olan idarəetmə formasıdır. Yəni bu təhsil müəssisəsi beynəlxalq əlaqələrdən tutmuş daxili əmək bazarının kadr hazırlığına qədər kifayət qədər üstünlük və müstəqilliyə malik olan bir müəssisədir. Yəni təhsis formatına görə biz bilirik ki, dövlətin universiteti olacaqdır. Bu, bəzilərlə fikirləşirlər ki, adının qarşısında dövlət sözü yoxdursa, dövlət universiteti bu, özəl universitet olacaq. Xeyr, bir mənalı şəkildə bu dövlət universiteti olacaqdır. Amma publik hüquqi şəxs kifayət qədər müstəqil idarə etmə formasına malik olan bir belə deyək ki, təhsil müəssisəsi olacaq və böyük hadisədir. Mən başda Ali Başkomandan Cənab Prezidentimiz İlham Əliyevə təşəkkür edirəm. Bu sərəncamdan ötürü təhsil ictimaiyyətində təbrik edirəm ki, biz axır ki, işğaldan azad edilmiş ərazilərimizdə universitet yaradılmasının da, fəaliyyətə başlamasının da növbəti ildən çox düzgün gedirirsiniz. Bu şart xəbəri vermək olar. Bilirsiniz ki, infrastruktur var. Yəni artıq Azərbaycan özünün ərazi bütövlüyünü və suverenliyini tam şəkildə bərpa edibdir və Qarabağda növbəti tədris ilindən etibarən ali təhsil də canlanacaq. Artıq orta məktəblər fəaliyyətə başlayıb. Bilirsiniz ki, ölkə prezidenti Cənab İlham Əliyev Şuşada orta təhsil məktəbində açılışını etdi bir ay bundan əvvəl. Yenə də deyirəm, bəli, biz növbəti tədris ilində Azərbaycanın tarixi torpağında ali təhsil müəssisəsinin fəaliyyətə başlamasının şahidi olacağıq inşallah. Ümumiyyətlə, universitetin açılması, məhz universitet olması çox böyük bir addımdır. Yəni ki, institut da ola bilərdi, digər hər hansı bir təhsil müəssisəsi də ola bilərdi. Amma məhz universitet olması deməkdir ki, müxtəlif ixtisaslar orada yetişdiriləcək, deyilmi? Bilirsiniz, ali təhsil müəssisəsi həmin ərazilərdə mütləq şəkildə bir yox, bir neçə olmalıdır və inşallah ki, olacaq. Bu bir. Sizcə minimal hədd? Bəli, olacaq. Minimal hədd nədir? 2-3? Biz ərazini və həmin ərazilərdə kadr potensialını düşünsək, 6 ali təhsil müəssisəsi mütləq şəkildə orada olacaqdır. Yəni, onlardan biri Xankəndində, ikisi Şuşa şəhərində, Laçında və digər sərhəd yanı bölgələrdə olacaqdır. Biri də musiqi yönümlü, sırf musiqi yönümlü ali təhsil müəssisəsi ola bilərmi konservatoriya kimi? Əlbəttə, mütləq şəkildə olacaq. Çünki həmin ərazilər həm də Azərbaycanın mədəniyyət mərkəzidir. Yəni, burada konservatoriya, musiqi məktəbi və yaxud da ki, digər pillələrdə olacaq. Hətta mən sizə bir tarixi ekskursiya edim, deyim ki, Şuşada Mədəni Marif Kolleci də var idi. O vaxt Mədəni Marif Texnikumu deyirdilər buna. Bu, işğaldan sonra bu, Bakı şəhərində fəaliyyət göstərir. İmumilikdə həmin ərazilərin özünə məxsus spesifik xüsusiyyətləri nəzərə alınmaqla təhsil müəssisəsi yaradılacaq, amma ixtisaslı kadrlara ehtiyac birincidir. Baxın, biz Azərbaycanın qərb bölgəsində söhbət gedir tarixi Qarabağ ərazisində, Azərbaycan torpağında yalnız bir ali təhsil müəssisəsi var idi. Və bu da 1969-cu ildə fəaliyyətə başlamış, həmin vaxt Azərbaycan Dövlət Pedagoji İnstitutunun
Xankəndi filialı idi. Yəni 1969-cu ildə yaranmışdı. Bu günləri ölkə prezidenti Məsələn Cami ilə onun bazasında universitet yaradır. Baxın 69-cu ilə qədər həmin ərazidə olan insanlar təhsil almaqdan ötürü ya Gəncəyə gəlirdilər ya da İrəvana gedirdilər. Və yerli əhali daha çox köçəri maldarlıqla, təsərrüfatla məşğul olduğuna görə uzaq məsafə evlədlərini oxumağa bəzən göndərmirdi. Və onlar təhsildən kənarda qaldılar. Məhz Sovetlər dönəmində kadr potensialının azlığı səbəbindən həmin ərazilərə ermənilər artıq belə deyək ki, rəhbər vəzifələrə gəlməyə başladılar. Çünki bizdə ixtisaslı kadr yox idi. Məhz 1973-cü ildə isə həmin bu Xankəndi Pedagoji İnstitutu filialı idi. 73-cü ildə əsas universitetə çevrildi. Və qərb bölgəsində pedagoji kadrlar olan ehtiyacların ödənmə məqsədinə bu ali təhsil müəssisəsi funksiyasını yerinə yetirirdi. Amma ölkə başçısının dünənki sərəncamından sonra ixtisaslarla bağlı mən deyim ki, bu təkcə pedagoji kadrlar hazırlamayacaq. Orada belə deyək, hüquq şanslı ixtisası da, eyni zamanda informasiya texnologiyaları, informasiya təhlükəsizliyi, kənd təsərrüfatı, iqtisadiyyatın müxtəlif sahələri, həmçinin tibbi belə biz görə biləcəyik orada. Kəlbəcərin təbii sərvətlərini nəzərə alsaq gələk, o istiqamətdə də ixtisaslaşmış kadr olsun. Əslində, ali təhsil müəssisələri məskunlaşmaya bilavası təhsil göstərən amildir. Siz tarix boyu baxsanız görərsiniz ki, məsələn, Azərbaycan tarix torpağı olan Təbrizin özündə və yaxud da bütün digər Ərdəbildə ali təhsil müəssisələri var idi. Və yaxud da Gəncə olsun, Bakı olsun. İnsanların ən kütləvi və sürətli məskunlaşma prosesi ali təhsil müəssisələrinin ətrafında baş verir. Həyatı canlandırır orada. Məsələn, biz baxsaq, paytaxt Bakıda universitetlər var, həmçinin Gəncədə, Sumqayıtda, Lənkəranda, Naxçıvanda böyük universitetlərdir. Mən bir məqaralı məqamı da sizə qeyd edeyim. Məhz tarixinə qeyd edirəm, 69-cu ildə yaranmışdı bu Xankəndindəki universitet 73-cü ildə müstəqil oldu. Amma 88-ci ilin Qarabağ münaqişəsi başlayandan sonra burada müxtəlif proseslər var. Amma ona ən yaxın ərazidə ki, bununla bağlı mənə kifayət qədər müraciətlər daxil olmuşdu. Bilirsiniz ki, Azərbaycan Dövlət Pedagoji Universitetinin Ağcabədi filialı da var və bəziləri elə düşündülər ki, məhz bu Pedagoji Universitetinin Ağcabədi filialı bağlanıb bura köçürüləcək. Hal-hazırda Azərbaycanda hər hansısa bir ali təhsil müəssisəsinin bağlanma ehtimalı yoxdur. Əksinə, biz ali təhsil müəssisələrinin sayının çoxalmağında maraqlıyıq. Çünki düşünürəm ki, bu rəqabətə davamlı və dayanıqlı iqtisadiyyatın formalaşması üçün, əmək bazarına daha yüksək, belə deyək ki, ixtisaslı kadrların hazırlanması üçün mütəxəssisə ehtiyacı var. Ali təhsil müəssisəsi məhz tarixi torpağımızda həyatı canlandıracaq. Çünki ora gələn nəsil gənc nəsil olacaqdır. Yəni biz Azərbaycanda bugün 51 ali təhsil müəssisəsi var və 51 ali təhsil müəssisəsində 187 min tələbə təhsil alır hal-hazırda. Bu çox maraqlı bir rəqəmdir və o tələbələrin 110 minə qədəri paytaxt Bakının payına düşür. Bu biraz təəssüfləndirici bir haldır. Amma məhz bu ərazilərdə söhbət gedir tarixi torpaqlarımızda açılan universitetlərə tələbələr indidən görürük sosial şəbəkələrdə, digər media resurslarında tələbələr daha çox köç etməkdə maraqlıdırlar. Və digər tərəfdən Xankəndinin özündə bu daha da fərqli olacaqdır. Amma mən yenə də deyirəm, publik hüquqi şəxs olacaq universitet Azərbaycanda universitetlər arası rəqabəti yarada biləcək. Bir mənalı şəkildə artıq universitetlər daha keyfiyyətli xidmət göstərməkdə maraqlı olacaqlar ki, tələbələr onları seçə bilsinlər. Maraqlı bir məqam var, köçürülməklə bağlı. Tutalım ki, kimsə oxuyur Bakı Dövlət Universitetində, ikinci kursdadır və Xankəndində tələbə kimi daha çox perspektiv görür özü üçün. Deyək ki, xaricdən müəllimlər dəvət olunub və yaxud da ki, hansı başqa bir müsbət cəhətləri görür. Köçürülmələrin çox olacağını gözləyirsiniz. Mən gözləyirəm ki, olacaq mütləq şəkildə. Amma çox mu, az mı? O məsələ var. Bir çox. Də necə cəlb eləyəcəklər tələbələri ora? Mən bir məqamı qeyd edeyim sizə ki, əslində tarixi torpaqlara getmək istəyənlərin sayı kifayət qədər çoxdur. Hətta biz bunu orta təhsil məktəblərində çalışan müəllimlərin timsalında da gördük. Mən sizə əminliklə deyə bilərəm ki, hal-hazırda Xankəndindəki universitetin tələbə tutumu 2000 nəfərə qədərdir. Hal-hazırda. Çox deyil. Bəli, 2000 nəfərə qədər tutumu var. Amma inanın, hətta günü bu günləri transfer.edu.az portalı vasitəsilə tələbə köçürmələr prosesini aktivləşdirsək, bəlkə də bir 20 min insana müraciət edəcəkdir, bilməyənləri şəkildə. Orada bilirsiniz ki, bilirsiniz deyir, gördüyümüzün əminliklə deyə bilərik faktdır. Cənab Prezident işğaldan azad edilmiş ərazilərin quruculuq bərpa işlərini şəxsən nəzarət edir və orada qurulan infrastruktur kifayət qədər cəlb edicidir. Və siz çox düzgün qeyd edirsiniz. Mən yenə də deyirəm, burada hazırlanacaq kadrlar daha digərlərindən fərqlənəcək. Tədris prosesini təşkil edən pedaqoqlarla,
Biz diğer pedagoglarımıza tabii ki zayıf demirik. Ama müasir innovasiyaların tətbiqiyle hayata geçirilen tədris məhz Qarabağdakı Qarabağ Üniversitesi'nde bu tətbiq olunacak ve kifayetli de cəlb edici olacak. Yani kent belə ağıllıdırsa, universitet görünür. Cəlb edici ikinci bir tərəfini mən sizə deyim. Orada təhsil tamamen ödənişsiz nəzərə tutulubdur. Biz müzakirə əsasında bunu başa düşdük ki, orada ödənişsiz tamamen təhsil nəzərə tutulacaqdır. Ve kifayet kadar təqayüdlər ve kampus meseleler öz həllini tapıb. Bu kifayet kadar cəlb edicidir. Ve mən hesab edirəm ki, Xankəndində yaranacak Qarabağ Üniversitesi Azərbaycanda yeni bir tələbə mühitində formalaşdıra biləcək. Ki biz bu mühiti əslində görmüşdük. Tarixi arxiv sənədlərinə baxanda da Xankəndində vaxtilə fəaliyyət göstərən Pedaqoji Universitetin tələbələri Gəncədəki, Bakıdakı tələbələrdən kifayət qədər seçiliblər. Millilikləri ilə seçiliblər. Yenə də deyirəm, bu iftixardır. Bu ayrı bir qürur mənbəyidir. Və mən yenə də deyirəm, biz təklif eləmişik ki, Qarabağ Universitetində təhsil alanların heç olmasa bir 30-40%-ni xarici ölkələrdən cəlb edilmiş tələbələr olsunlar. Niyə? Çünki bu Azərbaycanın artıq tarixi torpaqlarının hüququ baxımından beynəlxalq aləmdə təsdiqidir. Çünki siz Fransada, Almaniyada, hatta Amerikada diplomunuzu təqdim edəndə orada yazılacaqdır Azərbaycan və Qarabağ Universiteti. Necə ki bizim Qarabağ futbol klubumuz tarix yazıbdır. İllər ərzində Avropa çempionatında çatdırıb bəli. Bu bilirsiniz, hüquqi baxımdan insanlar artıq öyrəşirlər. Bəli, artıq Ermənistan tərəfi Qarabağın Azərbaycan arası olduğunu təsdiqləyib. Düz indi digər ölkələr bundan bağlı Allah təsdiq etsələr belə bəzən fərqli yanaşırlar. Amma bu hüquqi baxımdan yenə də deyirəm, prezidentin məhz Xankəndində açması, çünki xatırlayırsınız bir müddət bundan əvvəl Ağdamda düşünülürdü ki, Qarabağ Dövlət Universiteti açılsın. Növbəti pillələrdə maraqlı bir universitetlər var. Ad olaraq İstiqlal Universiteti olacaqdır bunların içərisində və digər adlar altında artıq layihələr hazırlanır. Yenə də deyirəm, işğaldan azdırılmış ərazilərdə ali təhsilin mühiti biz yaxın vaxtlarda ən tezini isə artıq 2024-cü ildə ali təhsil müəssisəsinə qəbul plan yerində biz bu universiteti görə biləcəyik. Pedagoji kadrların hazırlanmağı istiqamətində ilk növbədə və digər ixtisaslar üzrə. Çünki hətta biz xüsusi xidmət orqanlarının filiallarını da orada görə biləcəyik. Xüsusən sərhəd yanı bölgələrdə. Yenə də deyirəm, Qarabağ Universitetinin açılması Azərbaycanda kifayət qədər mühüm belə deyək ki, tarixi hadisə hesab oluna bilər. Baxın, siz dediniz xaricdən tələbə dəvət eləmək. Xaricdən tələbə həm də ingiliscə təhsil deməkdir. Minimum ingiliscə təhsil, bəlkə hətta digər dillərdə ola bilər. Amma Xankəndi Universitetində illər öncə dərs demiş, insanlar da qayıtmaq istəyər yəqin ki, öz köhnə iş yerlərində. Çünki biz özümüz də görürük ki, qayıdış əsasında, böyük qayıdış əsasında çox böyük, belə deyək, insanlar səbirsizliklə yanaşırlar ki, biz nə vaxt qayıdacaq, məsələn, filan qonşuluqda olan kəndi artıq qurublar, onlar qayıdıblar, biz nə vaxt qayıdacaq deyə düşünürlər. Və o universitetə yəqin ki, müəllimlər qayıtmaq istəyər. Onların bəs qayıtması nə dərəcədə realdır? Uyğunlaşdırılması istəyərlərmi, istəməzlərmi sizcə? Mən bir tədqiqatın nəticəsini deyim. Sonuncu Azərbaycanlı tələbə 1988-ci ildə Xankəndin Pedagoji Universitetini tərk edib sorunla, həmin vaxtın siyasi prosesləri nəticəsində. Və kifayət qədər orada Azərbaycanlı pedagoglar var. Bugün Azərbaycanda tarix sahəsində, filologiya və Azərbaycan ədəbiyyatının tədqiqatı ilə məşğul olan kifayət qədər kadrlar var. Və çox, biraz məqamın ikinci tərəfini deyim. Orada işləyən müəllimlər arasında haradasa indi yaşları 65-in üzərindədirlər. Və etiraf edək ki, vaxtında orada çalışanlar ora biraz qayıdış məsələsində tərəddüd edə biləcəklər. Yəni müəllimlərin cəlbi məsələsində mən iki ardıcıl məsələni deyəcəm. Birincisi, bu təkcə Azərbaycanlı tələbələr üçün nəzərdə tutulmayıb. Hətta 1969-cu ildə fəaliyyətə başlayandan 88-ci ilə qədər orada 3 bölmə var idi. Azərbaycan bölməsi, Rus bölməsi və Erməni bölməsi. Və 3 dildə tədrisin təşkiliyyata keçilirdi. İndi Rus bölməsi, təbii ki, Azərbaycanda Rus dilli insanlar kifayət qədər var və onların da təhsil alma hüquqları həmişə dövlət tərəfindən təmin olunubdur. Mən düşünürəm ki, indi burada mütləq həm xarici tələbələri cəlb etməkdən ötürü, həm yerli əmək bazarı üçün ingilis dili tədris həyata keçiriləcək, həmçinin Azərbaycan dili və Rus dili bölmələri üzrə tədris həyata keçiriləcək və bir mənalı şəkildə bilirsiniz ki, Azərbaycan bircə yaşayışa öz dövlət siyasətini ortaya qoyubdur. Azərbaycanda bütün xalqların nümayəndələrinə bərabər imkanlar yaradıbdır. Onların konstitusion hüquqlarından biridir və onlar təbii ki, necə ki bizdə digər xalqların nümayəndələri öz dillərində təbii ki, ali təhsil yox. Mütləq şəkildə onlar üçün kadr hazırlığı
Azerbaycan dilində hətta keçilir. Yəni biz düşünmürük ki, orada erməni bölməsi olacaqdır. Çünki Azərbaycanın təhsil qanunvericiliyində bu nəzərdə tutulmur. Onlar yalnız orta məktəb səviyyəsində bilik və bacarıqlar yerləndirilir. Azərbaycan Respublikası ərazisində tədris Azərbaycan dilindədir. Yalnız təhsilçilərin marağına uyğun olaraq digər dillərdə tədris həyata keçirilə bilər. Təbii ki, üstünlük Azərbaycan dilinə verilmək şərti ilə. Yenə deyirəm, kimsə bəlkə də düşünə bilər ki, orada bu dildə tədris həyata keçiriləcək. Bu bir mənalı belə deyil. Çünki Azərbaycan Respublikasının konstitusiyasında, təhsil haqqında qanunda ali təhsil pilləsində məhz bu nəzərdə tutulmuyor. Ali təhsilin tərcihli qaydaları var. Yəni bizdə Fransız Azərbaycan Universiteti var. Amma bu xarici ikili diplom proqramı çərçivəsindədir. Amma yerli kadrlar olan ehtiyacı nəzərə alınaraq kadr hazırlığı həyata keçiriləcəkdir. Amma ən vacib məqamı xüsusən mən qeyd edeyim ki, bu yeganə pedaqoji kadr hazırlığı olmayacaq. Və geri qayıdış məsələsini mən deyim ki, burada əmək haqqı və digər təminatlar cəlb edicidir. Həm yenə deyirəm, yazılmış tarixin bir hissəsi olmaq bir qürurdur. Bu günləri hətta ali təhsil məsələmizdə gənc müəllimlərimiz var. Kifayət qədər ingilisini bilirlər. Məsələn, Bakı Dövlət Universitetinin müxtəlif fakültələrində tədrisin ingilisində olduğu fakültələrə, ixtisaslara daxil olanda orada çox fərqli bir mənzərə müşahidə edirik. Artıq müəllimlər kifayət qədər akademik səviyyədə belə deyək ki, bilirlər və yaxud da ADA Universitetində tədris tamamilə ingilisdir və kifayət qədər peşəkar müəllim kollektivi var. Üçüncü kontingent Bakı Ali Neft Məktəbində. Yəni, mən bu, niyə görə deyirəm bu universitetlərin hər birindən ora getməyə hazır olan və növbə gözləyən, belə deyək ki, artıq fəaliyyətə başlasın, elanı gözləyən biz görürük ki, insanlar var. Hətta Elm və Təhsil Nazirliyi bir neçə gün bundan əvvəl işğaldan azad edilmiş orta təhsil məktəblərinə vakansiya elan etdi və kütləvi bir, belə deyək, müraciətləri biz gördük. Yəni, insanlar artıq orada getmək istəyirlər. Həmin əraziyə də artıq sizin də qeyd etdiyiniz kimi artıq Laçına demək olar ki, biz hər həftə ailələrin köçürməsinin şahidi oluruq. Bu mərhələli şəkildə həyata keçirir, amma sürətli bir mərhələdir. Yəni bizim həmin ərazilərdə məskunlaşmanı tamamlamaq üçün 30 ilə ehtiyacımız olmayacaq. Hətta ölkə prezidentinin mütəmadi olaraq ora getdiyini biz müşahidə edirik. Demək olar ki, ayda bir neçə dəfə hətta cənab prezident işğaldan azad edilmiş ərazilərə səfər edir və orada quruculuq bərpa işlərlə daha da yaxından tanış olur. Və mən düşünürəm ki, Qarabağ Universiteti bu prosesi daha da sürətləndirəcək. Mən sizə bir rəqəmləri yenə də deyim ki, məsələn, Bakı şəhərində 2020-ci ilə qədər insan sayına, 2020-ci ilə qədər 20 il ərzində insan sayına bilavasitə təsir göstərən həmçinin belə deyək, köçürmə prosesində yaş sensinə biz baxdıq ki, daha çox gənclər təşkil edir. Bir mənalı şəkildə. Yəni biz bununla bağlı tədqiqat apardıq. Və mən sizə əmin edirəm ki, bu proses işğaldan azad edilmiş ərazilər daha da sürətli olacaq. İnfrastruktur məsələləri, iş yerləri, təminatlar və yenə deyirəm, ən vacib məqam infrastruktur və təhlükəsizlik ki, Azərbaycan hökuməti orada onu rahatlıqla təşkil edə bilibdir. Və infrastrukturun daha tez inkişafı da həmçinin tələblə bağlı olacaq. Yəni ki, insanlar köçəcək, daha çox şey tələb eləyəcək və daha çox infrastruktur elementi orada daha da tezliklə qurulacaq və tələbələr burada çox böyük rol oynayacaq. Siz dediyiniz kimi. Düzgün qeyd edirsiniz. Hətta mən yenə də deyirəm, yeni yaradılmış ərazilərdə, məsəl üçün, biz Ağcabədidə dediyim bir pedaqoji universiteti filialı var, Cəlilabadda var, Şəkidə var, Şamaxıda var, Qubada var. İnanın, həmin ərazilərdə həyat qatırırlar gənclər. Və bu da vacib bir məqamdır və bir mənalı şəkildə mən sizə qeyd edeyim ki, məhz Qarabağ Universiteti həmin ərazilərdə həyatın daha sürətlə canlanmasına öz müsbət töhfəsini verəcəkdir. Təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Minnətdaram dəvət üçün sizə. Çox sağ olun. Kəman Əsədov idi, təhsil üzrə ekspert. O bizə Qarabağ Universitetinin yaradılmasını və gələcək planlarını orada olan ali təhsil müəssisələri barədə gələcək planları şərh etdi. Biz işimizi yekunlaşdırırıq. CBC FM-i dinləməyə, eləcə də izləməyə davam edin. Sağ olun, salamat qalın.